在鲁能做了这个赛季坐了这么久板凳的一个身份了。这也是热身的传中不错，远端敲回来很冷静，赢了。刚想说呀、啊，这右边传球传的不打好。也很好，应该他很自信，看得很清楚。迪诺小碎步，哎呦，调整打这力量是他只要打正了，门将很难扑，力量太够了。弹了一下，传到紫金脚下，他其实传球时机不是特别好。看看这球，二点传球，哎，远射，迪诺机会，迪诺好球，有了，右脚的大门抽进了，有了，哦，迪诺质量并不高，前场呢？抢断之后向前的一脚传塞球，直接是杀到禁区之内，送到跟进的一脚打门抽进了。比赛进行到第八分钟的时间，终于到目前为止似乎都很难见到广东黄南虎的队员进行这个射门，这球没有越位，形成了单刀，左脚的打门抽进了，2-0，来自于迪诺。冷静，迪诺助跑直接打门推了一个门将的反角度，那么场上的比分来到了，这也是经验非常的丰富。这球冒顶过来，给到迪诺，看看怎么处理。左脚的打门，这球进了，来自于这。哎，谭阳在禁区之内被放倒，外围陈不良打上一脚，跟进还有打门的机会。谭阳拿球再敲，大门敲进了。69分钟，绿城队2-1反超。这边迪诺来主罚这次的点球，助跑打门，选择了一个低平球，非常的稳健，球进了，比分变成了3-1。进到禁区当中，非常的空，迪诺的推射球又进了，2-1，浙江绿城。哦，我们来看这边门将是出现了一个失误啊，李晓明的手臂上。先来看这个点球，迪诺助跑打门球进了，52分钟，场上的比分再次被改写。浙江左边路卡纳示意自己的队友带开防守球员，把球挑起来，后点头球，哎呀，这球应该进了，这球应该进了，这球。之后的打门，这下打门骗过了门将，皮球也是直挂球门的左。两个人争在一块，马丁斯再往禁区里面给迪诺，迪诺射门球进了，球进了，迪诺，迪诺帮助，漂亮，这下还是迪诺，一对一面对门将，直接打了一个当下的角门，这下进球没有任何。直传打身后，再把球控制下来，陈柏良点给迪诺，左脚的打门漂亮，2-1，这下应该左两边都有点，第一时间给过来，陈静捅了一下，再回到中间位置打门球进了，这次的前场的传导是形成了非常好的默契。好的，看看这一次形成了单刀的机会，迪诺直接一脚射门球进了，冯进把球去外拿球推人，一球给进来，头球的攻门，安德罗夫在比赛的第7，前场的反抢，这球没有犯规，迪诺是个射门的机会，再拿一脚直接再拿球进了，33分钟，主场作战的浙江绿城队。左脚打门命中了球门的右下角，浙江绿城队在上半时深呼吸，也是考验一下对方的门将，直接打左路没有任何的问题，场上上半场已经这个石家庄永昌和青岛黄海的这一轮比赛，我们先看这一侧又来到禁区之内了，打门球又进了，迪诺
这次要不要再学一学博格巴呢？还真是有点意思，四脚打门很稳定，四比的比分，终于是进。现在上半场的暂停补时已经开始了，后插上的一次抢断，来看看这个球陈不亮怎么来处理，送到了迪诺脚下，迪诺直接一脚地射，2-0。这个球，喜欢看长生的电影，还有包括 WWE 的比赛，我们都应该了解这位巨星。先来看看这条大门，2-1的比分。黑龙江球迷的不满的，迪诺来主罚这个点球，助跑之后打门，非常的果断，也是踢向了球。他们只有掌握住每一分每一秒，他们才有可能逆转取胜。看一下迪诺直接打门了，哇，这脚法扳回了一个球，一贯的一个中卫位置啊。此前呢，孙玉凡更多会打右边后卫，这边抹过来了，又有机会，这次打门球又进了。开场17分钟，考验对方门将赵石了。上一场比赛迪诺应该就是有过点球命中的，这一下打中路球进。开场将近打到30分钟，场寿博，上个赛季孙寿博是代表球队出场25场。迪诺来打，这一下直挂右下角，场上迪诺还是龙鱼，迪诺一脚打门，球进了，两个人之间的一次配合，比赛的第21分，这次处理非常的清楚，成绩送出一脚中路的直塞球，还有机会，怎么处理？禁区里面直接一脚大门，哎呦，这球出进了！来看这个点球，迪诺助跑之后的直接大门被扑了出来，推射空门，出进了。这个球没有任何问题啊。看一下迪诺助跑左脚的打门骗过了门将，将比分扳成了3-4。迪诺，哎，示意对方的人，迪诺左脚射门，球又进了，浙江绿城队2-0领先。广东再交给右边的陈谋义，给到右侧肋部上来队友，右脚的传中球到了后点，迪诺拿到，然后左脚铲射，球又进了，3-0。这个机会啊，捅射打门球进了。下半场刚刚开始10分钟。Açık. Gördüm ki böyle top kattı geçmişte. Oyundan kenar vaziyet yoktu. Dino ve bu da 2-0. İkinci gol Richard Almeida'nın ötürmesinden sonra. Hasanzade ile Vurgun müdafiənin mərkəzində. Mən onları görürəm. Hələlik hücumu izləyək. Dino Ndlovunun zərbəsi və 2-0. Dino Ndlovu onun solo ifası. 2 dəqiqə. Almeida'nın zərbəsi dedik. Direkdən döndü. Və Ndlovu. Hər şey birinci oyunun təkrarı. Adamda saxlayır. Skarlataki onun önünü kəsib. Qapı qarşısına yerlə göndərir topu. Və bu da ikinci top. Yenə də Silva Cruz bütün oyunu çox yüksək nivo oynadı. Yenidən Mari Mədətov, Mari Mədətovdan gözəl hərəkətlər, Mari Mədətov Mahir irəliləyir, Mahirin ötürməsini, Glov oyundan kər vəziyyət yoxdur, 3-0 Qarabağ. Qəbul elədi, hücumda da yenə də odur, topa çatdı, qapı qarşısına göndərir topu, zərbə vurmaq üçün imkan axtarılır və ikinci top qapıdan keçir, bu dəfə topu Rahidin diagonal ötürməsi, Əfran topu cərimə meydançasında çox yaxşı qəbul elədi, qapı qarşısına göndərir və top qapıdan keçir, dublini rəsmiləşdirir Ndlovu. Gol! Gol!
sağda qabağa var, ötürməni tapdı qabağa Ramazana cərimə meydançasında. Navlovski təpətə qabağa qabağa Ramazana ötürməsi. Başlı zəbit Dino 2-0! Rahat gəlir Qarabağ cərimə meydançasına. Muharrem topladı. Muharrem nə edəcək? Muharrem ötürmə qapı qarşısına. Təhlükəli vəziyyət var. Gol! Dino hesab açır. Maçına da dəvət alıb və keçirdiyi iki oyunda bir gol vurmağa da müvəffəq olub. Dino Ndlovu isə 5-ci qolunu vurur Azərbaycan çempionatında bu mövsüm. Cənubi Afrikalı futbolçu. Hakimin fiti səslənir, zərbəni vurmaq olar. Topa yaxınlaşar Ndlovu, vurur və top qapıda da hesab bərabərləşir. Qarşılaşmanın 73-cü dəqiqəsində. Görək ordunun həmləsi necə olacaq? Qurbanov topa çatır, qapı qarşısına göndərir və Dino Ndlovu 21-ci dəqiqədə hesabı açmaq. Məhmədov topu yaxşı qəbul edə bilmədi. Qarabağ isə hücumu davam etdirir qapıya. Daha bir zərbə və 3-cü top qapıdan keçir. Bu dəfə də Dino Ndlovu. Fran İsmailov topa yetişəcək. Fran İsmailov cərbə meydançasında planlanan hərəkət. Daxil olan cərbə meydançasında Fran. Yerlə ötürmə Dino Ndlovu və gol! Bitirmir. Quintana'la paslaşdı. Yenidən Ansia golə. Topu özündə saxlayıb yerə Dani Quintana oynuyor. Quintana'nın ötürməsi Dino Ndlovunun qapıya zərbəsi və 1-0. Qarşılaşmanın 17-ci dəqiqəsində Qarabağ hesab biləcəksiniz. Dani topu qəbul etdi. Dani solcalı oynadı Arif Daşdəmirov. Sol cümlərdən biri Dino! Bu golü görmək üçün 93-də gəlir 3 dəqiqə. Arslan.